Hər vaxtınız xeyir dostlar, xanımlar, cənablar, Yaşamaq Gözəldir başlayır. Ölkənin ən rahat ailə sağlamlıq proqramında biz bugün də bir neçə mövzunu aydınlaşdırmağa çalışacağıq. Çox insanın üzləşdiyi bir problem, daha doğrusu o əlamətdən dolayı səbəblərə gedəcəyik. Bugün nevropatologumuz qonağımız olacaq və bugünün müzakirə mövzusu baş gicəllənmədir. Bütün tamaşaçılarımızı salamlayırıq, uğurlu gün arz edirik sizə. Baş gicəllənmə özünü müxtəlif formalarda göstərir. Bəzən də ola bilər ki, biz baş gicəllənməyə ötəri yanaşırıq. Ola bilər ki, bu yüngülvari keçəcək bir problemdən irəli gəlsin. Amma çox ciddi problemlər də dura bilirmiş baş gicəllənmənin kökündə. Ona görə də nevropatologumuzdan soruşacağıq görək bunun əlamətləri nədir? Ümumiyyətlə, əlamətlərin fərqi də varmı problemə görə? Bayaq haqqında danışdığımız baş gicəllənməyə nəzər yetirəcəyik və çox dəyərli mütəxəssislər bunun səbəbləri baş gicəllənmə yalnız bir problemin nəticəsidirmi, əlamətidirmi, yoxsa bunun kökündə başqa nələr dayana bilir, baş gicəllənmə olan insan kimə müraciət eləməlidir, baş gicəllənmə problemi necə aradan qaldırılır, nələr baş gicəllənməyə gətirib çıxarır və bunların hamısından biz danışacağıq və sizin də başınız gicəllənirsə sözün əsl mənasında 585-35-1500 zəng vura bilərsiniz və tamamilə ödənişli sualınızı verə bilərsiniz. Bu, Azərbaycanda bütün rayonlardan, bütün şəhərlərdən, həm Bakıdan, həm bölgələrdən bizə, belə deyək də, sözünüzü demək üçün əla bir fürsətdir. Və vaxt itirmədən də biz qonağımızı bura studiyaya dəvət edirik. Yeganə xanımdan biz bugün bu baş gicəllənmə məsələsini bir çərçivə eləyəcəyik. Görək nə məsələdir. Buyursun studiyamıza. Həkim nevropatoloq Yeganə Rəşidova Azərbaycan Tibb Universitetini bitirib. 1999-cu ildə nevropatologiya üzrə ixtisaslaşma kursu keçib. Rusiya Dövlət Tibb Universitetində nevrologiya kursunda iştirak edib. Bir sıra qabaqcıl tibb məsələlərində çalışıb. Hazırda Azərbaycan Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasında fəaliyyət göstərir. Xoş geldiniz. Çox sağ olun. Çox hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Aslında Yeganə xanımın məsləhətləri bizim verilişdə Yaşamaq Gözəldə yayımlanır. Bəli. Amma biz onu burada studiyada ilk dəfə qonaq edirik. Canlı olaraq indi öz məsləhətlərini çatdıracaq tamaşaçılarımıza. Deyir, üzümə yaxşı baxsanız gələcəm bir də. Baxmasanız gəlməyəcəm. Çox təvazökarlıqla deyir, bəli. İnteraktivimizdə bugün belə bir sualımız da var. Psixoloji problemlər baş gicəllənməyə səbəb ola bilərmi? Tamaşaçılarımızın fikirlərini öyrənmək istəyirik. 81-854-də öz fikirlərinizi yazıb göndərin. Hə, xeyir və bilmirəm deyə səsləndirəcəksiniz. Biz də proqramımızın sonunda doktorumuzla birlikdə bu məsələni araşdıracağıq. Doktor, bir daha xoş gəldiniz. Çox sağ olun, çox təşəkkür edirəm. Və əslində biz baş gicəllənməni müzakirə eləyəcəyik deyəndə bəlkə də insanlara qəribə görünə bilər ki, əslində burada nə var ki, bunu belə deyə sat yarımlıq verilişdə müzakirə eləyəcəyik. Həqiqətən ciddidirmi baş gicəllənmə? Yəni ki, baş gicəllənmə bu xoşa gəlməz hissin hər bir kəsin necə ona pis təsir edəcəyini hər bir kəs yaxşı bilir. Bəli. Ancaq hər bir kəs onu bilə bilməz ki, bu baş gicəllənmə məfhumunun altında hansı ağır xəstəliklər gizlənə bilər. Yəni bu baş gicəllənmə müxtəlif yaşda, müxtəlif səbəblərdən müxtəlif dolayı özünü yaşda, göstərə bilər. Bəli, müxtəlif yaşda, müxtəlif səbəblərdən özünü göstərə bilər. Biz sadələrdən başlayaq və ən necə deyək, kritik bir vəziyyətlərdə baş gicəllənmə nədən verə bilər? Onu da qurtararıq inşallah. Baş gicəllənmə nədir, necə hiss edirik, bunu da deyərik. Bizim auditoriya dostlar, Nərman, olar mı? Nərman, alqışlayaq zəhmət olmasa yoldaşımızı. Nərman başlığa nə sözü yığılmışdır? Nərman, belə yerində bir 10 dəfə baba belə dövr eləyə bilərsən. Yəni o dövr etdikdə biz belə düşünərik. Bəzən bu baş gicəllənməni insanlar baş gicəllənmə odur mu? İndi belə deyək də, baş gicəllənmə gəlir, həkimə müraciət edir. Mənim başım gicəllənir. Yəni bəzilər deyir, ətrafın onun deməli, ətrafın həmin insanın ətrafında necə fırlandığını deyir. Aha. Bəzi xəstələr. Bəli. Yəni ətraf mənim mühit ətraf məndə fırlanır. Bəzən deyir, mənim özümün başım gicəllənir. Və ya özüm fırlanıram, özüm fırlanıram sanki. Əslində elə bir şey yoxdur ki, onun özü fırlansın. Yəni ki, bu hiss cürbəcür. Bəziləri deyir, başımın içində nə sıfırlanır. Yəni ki, çox müxtəlif məfhumlar var. Gəl, onu biz Nərmana test edək. Yəni, sürətdə bir test edək. Nərman, fırlan, başımıza fırlan bir. Test. Sağlamsınızsa, narahat olmayın, heç bir problem olmayacaq. Aşmasan dəyəməyəcək. İndi hara fırlanır, mən fırlanıram, sonra mı kim? Hər tərəfə, belə daim. Yəni ki, o təbii bir halda 3-5 saniyə və 1 dəqiqəyə qədər olduqda tam sakitləşəcək. Burada heç bir ciddi bir problem yoxdur. Yaxşı, biz indi baş gicəllənmə deyəndə bu Nərmanın hal-hazırda yaşadığı
əlamətimi müzakirə edirik? Xeyr. Bizim müzakirə etdiyimiz baş gicəllənmə tam fərqlidir. Tamam. Yəni bu da bir həmin baş gicəllənmənin bölümündə bir yer tutur. Bu da birisidir. Onlar o sırada bu da bir nümunədir. Bəli, bu da bir bəli bir nümunədir belə desək. İndi biz sadalayaq mı? Sadalayaq. Nərman əyləşsin. Çox sağ olun. Təşəkkür edirik Nərman. Nədir? Bu baş gicəllənmə yəni o sadalayaq. Baxın, baş gicəllənmə adi bir tutaq ki, karuseldə fırlandıqda. Və yaxud da ki, gəmidə getdikdə, əksinə bir hansısa nəqliyyat vasitəsində oturmuşuq, tərsinə oturmuşuq da belə deyək. Yəni, maşın belə biz də, yəni ki, burada oturduqda insan baş gicəllənə bilər. Yəni, bu adi bir haldır. Müəyyən bir mündə, yəni bundan qorxmaq lazım deyil, həyəcanlamaq lazım deyil. Bu da baş gicəllənmədir, belə deyək. Və ola bilər ki, ciddi bir müdiri olan bir insandır. Həqiqətən onun yanına getdikdə həyəcanlanacaq, nəsə bir açot verdikdə, bunda da baş gicəllənmə olar. Belə bir hallarda qorxulu deyil. Bu da deyək. Bizim məsəl üçün də orqanizmimizdə müəyyən adrenalin var da, o çox ifraz olunur. Bunun fonunda yəni baş gicəllənmə verə bilər. Bu da deyək ki, qorxulu deyil. Ancaq həddən artıq sevindikdə, həddən artıq kədərləndikdə bu kimi hallarda da baş gicəllənmə ola bilər. Məsələn, filmlərdə adətən belə əllərini belə tutub aşırlar. Bax, o baş gicəllənmə nədir? Yəni o baş gicəllənmə adi baş gicəllənmədir. Yəni keçici bir baş gicəllənmədir. Yəni ki, bunlardan bir qorxmaq lazım deyil. Bizim indi sadaladığımız qorxulu baş gicəllənmələri biz necə bilirik? Tutaq ki, həkim, adi bir insanlara da çatdıraq bunları. Bunlara deyək ki, bəli, onlara deyək ki, bunlar hər kəsin gündəlik üzləşə biləcəyi hallardır və bunlar qorxulu deyil. Orqanizm buna hazırdır hər zaman. Bir əlamət də var insanların tez-tez şikayət elədiyi, xüsusən də yaşlı insanlarda da bu çox olur. Məsələn, deyir, əyilib yerdən bir şeyi götürüb qalxdığında həm göz qaralma, həm də baş ərlənmə olur. Bu da keçicidirmi? O keçici olmaya bilər. Dünən bir neçə dəfə mənim təsadüfü idi, bilmirəm, bu hər təsadüfdə bir zərurət var. Baxıram, məndə səhifədə bir ona qədər sual var. Yegan xan, məndə anamda baş gicəllənir. Ananızın neçə yaşı var? 50 yaşı var. Aşağı əyilib qalxdıqda. Məsəl üçün, biri deyir ki, Yegan xan, mənim başım gicəllənir. Yəni ki, çox yeridikdə. Onlara qısa, həqiqətən vaxtım da, zaman da yox idi. Qısa konkret cavab verdim ki, əgər bunlara geniş mənada başa dinləmək istəyirsinizsə, səhər bizim belə işə qulaq asarsınız. Yəni burada, yaşlı bir insanın, tutaq ki, 35-40 yaşından bir yuxarı bir insan, o deyəcəksin, mənim aşağı əlib yuxarı qalxdıqda başım gicələnirsə, artıq burada arterial təzyiqin dəyişməsi nəticəsində olan baş gicələnmələr ola bilər. Bəli ki, təzyiq problem. Həmin orqanizm artıq təzyiq xəstəliyinə doğru hazırlaşır. Bu insanlarda, yəni həkimə gəldikdə və yaxud da ki, özü ətrafdakıları başa saldıqda bu baş gicəllənməni nə müşayiət edir? Mütləq buna demək lazımdır. Mən ümumiyyətlə həmişə xəstələrimə belə deyirəm ki, siz həkimə getdikdə tək bir baş gicəllənmə və yaxud da ki, tək bir başım ağrıyır deyə, yəni konkret fikriniz çatdırma. Çünki bu baş gicəllənməyə tutaq ki, nə müşayiət edirsə baş gicəllənməni, onu mütləq fərqli səbəbə bağlı. Yəni fərqli səbəbdən ola bilər, əlbəttə. Adi məsələn, əyləndə başqa cür. Yəni əyləndə mənim baş gicəllənməm. Aha. Yəni əyləndə baş gicəlləndə, əyildi qalxsa baş gicəllənmə olduysa, burada ən çox arterial təzyiqin qalxması və yaxud da enməsi nəticəsində olan baş gicəllənmə. Bir də doktor, mən sizə vurğulayım. Səbəblərdən birisi təzyiq. Bəli, arterial təzyiqin dəyişməsi. Doktor, bir də insanların şikayəti nədən ibarət olur? Məsələn, deyir, mən düz yolu gedirəmsə, eyni xətti tutub yeriyə bilmirəm. Yolumu səyirirəm. Koordinasiya pozulması. Ya da bu tərəfə səyirirəm. Yəni dəngənin pozulması deyir. O 50-50-dən sonra olur adətən. Yox, o çox səbəblərdən ola bilər. Baxın, indi baş gicəllənmənin səbəblərini biz sadaladıqca. Bəzi gicəllənmə də olduğu üçün burada ona görə sizə yəni burada olmadı. Baxın indi biz qorxutmaq kimi yox, burada maarifləndirmək kimi bəli, bunu deyə bilərik. Tutaq ki, dağınıq skleroz deyilən bir xəstəlik var. Bəli. O çox hallarda, yəni ki, şikayət özəki yəni bir xoşa gəlməz də bir xəstəlikdir belə deyək. Mənim öz praktikamda belə praktikamda rast olunub 17 yaşında bir uşaq yağışa düşüb, məsələn, evdən çıxıb deyir, hazırlıqdan çıxdım, yağış yağdı, yağışa düşdüm. Başlayır bilirsiniz necə? Baş gicəlləmə sanki düşünürsən ki, bu adam düşünür ki, mən karuseldə elə bilməni. Deməli, hazırlıqdan çıxıb, siz bir təsadüfə baxın. Burada bunu, bu yağış, bu xəstəliyi buna vermədi. Sadəcə, orqanizmdə olan bir prosesi, var olan bir problemi üzə çıxartdı. Yağış. Yağışın yağması, yəni bədənin soyuqlanması. Gəldi, biz müayinədə inandırım sizi ki, mənim neçə vaxt o uşaq gözümün qabağından getmirdi, həmin dediyimiz dağınıq skleroz. Yəni ki, o bizə bir şikayətlə gəlmiş ki, doktor, mən yağışa düşmüşəm, uşağım yağışa düşüb, daha doğrusu valideynlərlə gəlmişdi. Yəni, tibb universitetinə hazırlaşırdı, bugünkü günə qədər yadındadır. Yəni, bir yağışın olması, bir yağışın düşməsi bu xəstəliyin üzə çıxartdı. O xanım dediyi kimi ki, yəni, koordinasyon pozulunuq, deyir, yeriyirəm elə bilir, sanki mən araq içmişəm. Yəni ki, bax, bu formadayam, başım gicələnir və həddən artıq sanki karuseldə fıranam. Baxın, o səbəblərdən biri dağınıq skleroz. Onu gəlin belə deyək, o ciddilərini bir-bir sadalayaq.
adamın heç həyatı olmadı. Təzik. Təzik, dağınıq skleroz. Dağınıq skleroz. Skleroz. Bu da baş gicəllənmənin yaradan səbəblərdən biridir. Yəni, özü başlanmış formalarında xüsusilə. Parkinsonizm xəstəliyidir, yəni əsmə xəstəliyi olan bir xəstəlikdə baş gicəllənmə ola bilər ki, ilkin olaraq tək bir simptom kimi üzə çıxa bilər. Yəni, bu xəstədə bu, hələlik heç kim bilmir, aşkarlanmayıb. Yəni ki, o göstərdiyimiz pioner variantı olan balaca barmaqlardan tutmuş bütün bədənin əsməsi kimi mi, ya başın əsməsi kimi əlamətləri yoxdur. Sanki bunda baş gicəllənmə əlamətləri, yəni birinci əlamətlərindən ola bilər. Məsələn, yatanda, çox yatandan sonra, bəzən insanlarda çox yatandan sonra olur, bəzən ümumiyyətlə yatandan sonra olur. Çarpaydan qalxanda yəni, baş gicəllənmə yaşayır. Ola bilər ki, orada ciddi bir problem yoxdur. O da stiasyon baş gicəllənmələr deyilir. Duracaq, biraz oturacaq, öz vəziyyətini normallaşdıracaq, stabiləşəcək və baş gicəllənmə keçəcək. Bunlar ciddi deyil, bunlardan ciddi qorxmağa deyil. Dəyməz. Bəli, o qədər də qorxmağa dəyməz. Sonra şəkər ola bilər. Bəli, şəkərdir, bəli. Çox zaman bu gənc xanımlarda olur, yəni xüsusilə də dieta saxlayan xanımlarda şəkərin düşməsi nəticəsində həddən artıq baş gicəllənmələr olur. Yəni ki, bu da bu səbəblərdən və yaxud da ki, yəni şəkərin qalxmasında, qalxması və enməsi, belə deyək ki, şəkərin qalxması və enməsində olan baş gicəllənmə. Yəni, şəkərli diabet xəstəsindən getmir söhbət. Yəni, normal insanda şəkərin miqdarının oynaması, bunu gətirib çıxarır. Bəli, baş gicəllənməmizə səbəb olabilir. Bu, yəni, şəkərli diabet xəstələrindən söhbət getirir. Yox, söhbət hələ heç kim bilmir. Biz indi sağlamdır, heç xəbər də yoxdur. Bəli, onsuz da bilən bilir ki, mən diabet xəstəsiyim və yaxud da ki, başqa bir xəstəyim. Biz o səbəbləri sadalayırıq ki, yəni hələ bu xəstə heç bilmir ki, hansı xəstəliklə ya və yaxud da ki, bunda var olan bir problem var, bu hansısa bir səbəbdən üzə çıxacaq. Yəni, sonra onurğa sütunda xüsusilə çox rast gəlinən bir əlamətlərdən, xüsusilə boyun fəqrələri və döş fəqrələrində olan problemlər zamanı. İnandırım sizi ki, xəstə gəlir, uzun müddət sadalamadığı, sadalayır kimlərin yanında olmuşam, həkim, mənim baş gicəllənməm keçmir, baş gicəllənməm mənə çox əziyyət verir. Yəni, yenə də deyirəm ki, belə bir xəstələrdə həkimə müraciət etdikdə mütləq bunu müşahidə edən əlamətləridir. Doktor, burada qanlanma mı pozulur? Yəni, fəqərəyə bağlı olaraq. Yəni, fəqərə hara, baş gicəllənmə hara? Gəlin belə deyək. Bizdə, indi bu, biz tib ya kitab dilində danışmayıq, elə bir dildə danışaq. Ən rahat formada, yəni, ən rahat bir formada ki, bizi o tibdə, bəzən ola bilər ki, həkimlər və yaxud da ki, tib işləri baxmasın, sadə insanlara çatdıraq. Mən belə həmişə deyirəm ki, körpü sanki bizim başımızla gövdəmizin, boyun sanki başımızla gövdəmizdə bir körpü rol oynayır. Yəni ki, bu körpünün sıxılması boyun fəqərələrindən söhbət gedir. Arxanızda bunu zəhmət olmasa önə çəkin. Amma gəlin belə eləyək də, bu fəqərə məsələsinə reklamlardan sonra deyək. Olar mı? Olar, əlbəttə. Ki, o fəqərə niyə baş gicəllənməsi yaradır? Baş gicəllənməsində çox səbəb. O hardan hara? İndi ondan danışacaq ətraflı. Kimin başı gicəllənirsə, ya da evdə baş gicəllənmə problemi yaşayan kimsə varsa, atanız, ananız, nənəniz, babanız, kimsə, sualınızı verə bilərsiniz, soruşa bilərsiniz. Bizim telefonumuz açıqdır. 585-35-15 nömrəsində zənginizi gözləyirik. Bu şəhər telefonudur. Tamamilə ödənişsizdir. Baş gicəllənmə ilə bağlı bütün sualları eşitməyə hazır. Yeri gəlmişkən bizim Leyla xanım, Yeganə xanımın, üzr istəyirəm, öz şəxsi telefonları da var ekranda. Onlar da zəng vura bilərsiniz, onlar da üstə bilərsiniz və verilişdən dərhal sonra həkimimiz sizinlə danışmağa hazırdır. Yəni, bunu da bilərsiniz. Günün müzakirə mövzusu baş gicəllənmədir. Nə probleminiz varsa eşitməyə hazırıq qısa reklamdan sonra. Əslində, o Sonanın bayaq dediyi bir ifadəyə yenə aydınlıq gətirək ki, o həqiqətən baş gicəlləmə nevroloji problemdirmi? Əlbəttə. Yəni, bir bütün formalarında, hər bir hansı formanı fırlatsaq, əlbəttə nevroloji bir problemdir və bir dənə orada əgər biz sıralama yöntəmi ilə getsək, psixogen baş gicəllənmələr də var. Onu da vaxt, onurğadan fəqərədə dayandıq biz boyun şöbəsində. Ondan sonra onu da aydınlaşdıraq. Əslində biz bu aydınlıq gətirmədik. Fəqərə ilə əlaqəsi. Deməli, yəni siz dediniz ki, fəqərənin ora nə əlaqəsi varmı? Yəni mən bayaq dediyim kimi həmişə pasientlərə deyirəm ki, fəqərə sanki başla gövdənin bir körpü rolunu oynayır. Əlbəttə orada bir sıxıntı olduqda, sıxılma olduqda, yəni ki, osteoxondrozdan tutmuş. Deyək ki, yəni bu mahiyyədə. Bir, burada duzlaşma deyilən bir problemdən bəli, tutmuş. Bəli, bəli. Tutmuş da bizim... Mexaniki problem. Mexaniki, hələ zədələnmələr deyək, burada travmatik zədələnmələr bir yana dursun, sonra orada ola bilər ki, yırtıq olsun, ola bilər protruziyalar olsun, ola bilər hər hansı bir, oradan keçən bir arteriyanın, hər hansı bir damarın bir problemi olsun. Bunların hər birinin öz ciddi bir baş gicəllənmə problemi ola bilər. Orada damar tıxanıqlığı ola bilər. Yəni, bunların hər biri həqiqətən güclü bir baş gicəllənmə verə bilir. Bəzən pasientlər belə
deyir ki, həkim, mən o yeri qalmayıb ki, müalicə olmayayım, heç inanmıram ki, bu baş gicəllənmələrim keçsin. Yəni, bir də baxışdan kiçicik bir müayinədən sonra aşkarlanır ki, bunun doğrudan da ki, onurğanın boyun şöbəsində olan hər hansı bir problemi var idi. Burada da əlbəttə onu ancaq müayinələr zamanı aşkarlanır. Dediyim kimi, fəqərə problemindən tutmuş, hətta əzələ problemi də oradakı miyazit dediyimizdə bir problemdə baş gicəllənmə verə bilər. Bunun əlaməti... Xüsus olaraq necə olur? Məsələn, onurğaya bağlı baş gicəllənmə? Ola bilər ki, bu xəstələrdə uzun müddətli olub, ona dediyim kimi başqa əlamətləri də olub, ağrımı deyim, barmaqlarda keyləşmə, bəli, boyun nahiyəsində ağrıdan tutmuş, bax, barmaqlarda keylik. Bəzən xəstələr deyir ki, sanki, bilirsiniz, biraz xəstə ilə, belə sizə deyəndə, vaxt sərf etmək lazımdır xəstəyə. İstənilən bir xəstəni xəstəyə vaxt ayırmaqla o diaqnozu aşkarlamaq olar. Xüsusi bir öz işini bilən həkim azacıq da bir vaxt ayırsa, yəni azacıq belə deyək ki, mən şəxsən onu etmərəm, yəni ki, öz məsuliyyətini... Yəni o problemi yəni, qavrayacaq qədər, öyrənəcək qədər. Bəli, vaxt ayırsa, yəni ki, bu tək gəlib desə ki, mənim başım gicəllənir, əlbəttə bu aşkarlanmayacaq. Onun yanaşı əlamətləri onu nə müşahidə edirsə, olsa, sanki insanın qarşısına sanki bir yarı diaqnoz verilir də. Bunu da kiçik bir dənə başqa əlavə müayinə metodu ilə, instrumental müayinə metodu ilə aşkarlanacaq ki, doğrudan bunda nə problem var. İndi biz birazdan, özür istəyirəm, o instrumental müayinə metodları hansılar olmalıdır? Bunun bir qızıl standartı var mı ki, məsələn, nevropatolog yanına gedən xəstəyə bu müayinələr lazım? Çünki burada önəmli faktor var. Xəstələr bəzi hallarda həkimlərə inanmırlar, niyəsində mən deyim. Çünki gən qəbul edək ki, bəzi hallarda lazım oldu, olmadı müayinəyə göndərilirlər, yəni xəstələr. Yəni, hansı burada qızıl standartda, hansı lazımdır, onları buradan qeyd edəyərik. Amma alodan sonra, bir alo deyək, eşidək. Alo. Eşidə bilirikmi tamaşaçımızı? Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Buyurun, eşidirik sizi. Həkimə sualım var. Təbii ki, buyurun. Necəl xanım, mənim yoldaşımda 3 il deməli, baş gicəllənməsi olub, yavaş-yavaş da yerişi bitirmişdi. Həkimə gedib gəlirdim, müalicə olunurdu, alınmırdı. Sonra MRT elətdirdim, bilirdim ki, 3 il bundan qabaq da MRT elətdirmişdi. Diaqnoz hidrosefaliya yazılmışdı. Elətdirmədim ki, bəlkə müalicə ilə keçə, alınmadı. Sonra endoskop yolundan bunu əməliyyat elətdirdim. Yenə əməliyyatdan sonra yenə həmən o 3 il müddətində də o su maye, başda olan maye nə artmırdı, nə azalmırdı, eyni dərəcədə qalmışdı. Ona görə mənə taşdırır ki, ola bilər, bəlkə bu uşaqlıqdan olub, çoxdan yaranıb bu su, baş gicəllənəndən sonra gedmişik də, yəni MRT-yə. Ona da gicəllənməsəydi, gedmirdik. İndi endoskopla əməliyyat olundu. Yenə həmən gicəllənmə yerindədir, yenə görürsən qısımda tutulma, zəifləmə, getdikdən zəifləmə baş verir. Mən belə hiss edirəm ki, ola bilər ki, bu gicəllənmə hidrosefaliyadan olmasın, elə hidrosefaliya çoxdan olsun, amma gicəllənmənin başqa səbəbi olsun. Yəni, bu yerişdirmədə zatda səbəb başqa ola bilər. Yəni, siz bu başdan başqa... Bir əlavə müayinə metodları aparıldı mı bu xəstə üzərində? Ancaq qan analizləri vermişəm, başqa heç bir şeydə. Başqa da bilmir qaxı nələ. Başın gicəllənir, MRT-yə salmalısan da. Belə olur, adətimiz budur ki, baş gicəllənmə varsa, o saat başı MRT-yə deyirik, orada... Diaqnoz qoyulur, hə. Təşəkkür edirik zənginiz üçün. Təşəkkür edirik zənginiz üçün. Yanlış olaraq başqa müayinələrə ehtiyac vardı mı? Müəllimin dediyində böyük bir problem də yatır əslində bu cümlələrin fonunda. Ki, adətən başın gicəllənsə MRT-yə salmalısın. Ona da bir nəzər yetirəcək ki, həqiqətən başın gicəllənsə MRT-yə mi salmalısın? Yəni, bilirsiniz necə? Elə cümləmizin, o cümləmizi sanki... Davamıydı. Davamıydı deyək, o sözümüzü ağzımızdan aldı mı deyək, bax bu tamaşaçımız. Görürsünüz, burada xəstəni həqiqətən dinləmək, araşdırmaq, yəni bir hidrosefaliya, əgər bu, haradasa bəyimizin bir 35-40 yaş arası səsi gəlirdisə, bu xanımda bir 25-30 yaş var idisə, hidrosefaliyanın bu yaşda bu əlamətin verilməsi olması, yəni o qədər də... Mən üzr istəyirəm, xəttədirmi, müəllim? Bir dənə yaşını soruşa bilərsiniz, dostlar. Yəni, aydındır. Hər halda onun yoldaşı 15 yaşında, 17 yaşında olmayan. Təbii, müəyyən bir yaş var. Müəyyən bir yaş dövrü var ki, onu demək istəyirəm. Yəni, bu dövrə qədər, bu hidrosefaliya buna əlamətlər, bu əlamətləri verməmişdirsə, yəni hidrosefaliyanın bu əlamətini vermək şəxsən mənim nəzərimcə o qədər də inandırıcı olmazdı. Yəni, bunu ən azından araşdırmaq lazımdır. Məsələn, bu araşdırmaq deyəndə, siz onun danışığından nəsə təsəvvünüzdə canlandım ki, nə ola bilər? Bə
Bəzən xəstələr telefondan soruşurlar. İndi tutaq ki, bunun kiminisə müalicə etmişik. Və həkim, biz uzaqda yaşayırıq. Bizim bu qohumumuzda bir əlamət var da. Buna nə dərman deyə bilərsiniz? Buna nə edə bilərik? Bilirsiniz, bunlar elə bəzən başa düşürlər ki, məni düzgün başa düşünürlər, bizi dinləyənlər. Biz nəyə görə deyiriksə, şəxsən mən özümdən danışıram. Mən heç kimdən danışmıram. Mən deyirəm, inandım, bax gəlsinlər. Əgər onların imkanı yoxdursa, mən onlara hər türlü yardım edəcəm. Amma ki, mən xəstəni görməliyəm. O xəstə ilə mən danışmalıyam. Görün, bunu bax görürsünüz, bir dənə baş gicəllənmə ilə xəstəyə diaqnoz qoymaq olmaz. Mən baş gicəllənəməm deyirsə. Hətta bəzən bu baş gicəllənmədən əlavə bir sözümü qoyum keçim. Baş ağrısı deyir, adi bir başım ağrıyır da gedirəm bir dənə dərman alacağım, baş ağrım keçəcək. İnandırım sizi ki, o baş ağrısı ilə gələn xəstənin arxasında bəzən elə diaqnozlar gizlənir ki, o bəlkə də neçə yerə gedib də, haralara gedib, yəni düşünür, heç getməyib. Oturur evdə, baş ağrıyır, baş ağrısının bir dənə dərmanı. Ona çox sadə yanaşır, amma yəni, çox böyük bir problem var. Yəni, bu baş gicəllənmə də elə ola bilər, onun çox səbəbləri ola bilər. Bəzən də orada baxarsan ki, heç bir səbəb yoxdur. Səbəb var, yəni ki, səbəb nəticə kimi bunda baş gicəllənir. Amma səbəbi ola bilər ki, heç bunda adi, necə deyim, psixogen baş ağrısıdır. Əsəb gərginliyi olur, yəni gərginlik nəticəsində olan baş gicəllənməsidir. Yəni, indiki zəngdə deyilən sözlər bizə həmin baş gicəllənməsinin səbəbini deməyə imkan verə bilməz. Yəni, o verə bilməz. Bəzən, indi bayaq siz MRT dediniz, həqiqətən bu boyun problemlərində, tutaq ki, damar problemi olduqda orada Doppler edəcəyi, əlbəttə ki, mütləq. Amma boyun problemlərində, məsələn, kompüter tomografiya var, yəni magnet rezonans, MRT dediyimiz var. Onların arasında bir xeyli qiymət fərqi də var. Həqiqətən burada MRT-nin bəzən diaqnostik əhəmiyyəti çox böyük rol oynayır. Və hər bir instrumental müayinə metodunun özünün öz diaqnostikası var. Məsələn də üstünlükləri var. Diaqnostik üstünlüyü var əlbəttə. Bəzən insanlarda indi bunu qoyaq ki, tutaq ki, qıc olma var. İndi bizim elə bugünkü baş gicəllənməmizin bir əlamətlərindən biri də odur ki, yəni ki, gicgah epilepsiyası deyilən bir diaqnozumuz var. Yəni bu gicgah epilepsiyasındakı bəzən inandırım sizə ki, heç bir əlaməti yoxdur. Sanki bu insanda baş gicəllənir. Sanki yox. Yalnız bu nə bildirir? Yalnız baş, gəlir ki, başım gicəllənir. Yəni, bunu diaqnozu qoyursan, orada o MRT-yə getsə və yaxud da ki, başqa hansı müayinəyə getsə, Doplerə getsə, heç bir əlamət, heç bir yəni, diaqnostik əhəmiyyət verməyəcək. Hı. Amma onun elektroensefalogramma müayinəsi var ki, ucuz, sərfəli, həqiqətən diaqnozunda çox böyük diaqnostik əhəmiyyətə malikdir. Yəni, gicgah epilepsiyasında bir əlamət ola bilər ki, baş gicəllənməsidir. Yəni ki, bu baş gicəllənmə, indi həmin bəyə də bilməyəm, bizim cavabımız onu qane etdi mi? Yəni ki, mən bilin ki, yəni araşdırın yenə xəstəni, yəni həkim həqiqətən dinləməlidir, həkim xəstəyə baxmalıdır. Bəzən bizim pasientlər indi bizi çox sağ olsunlar, dəyərləndirirlər, bizi seçirlər. Amma ki, çox vaxt hərdən də incəyirlər ki, nə var, tutaq ki, filan bir əlamətdir, ona bir-iki dərman yazın, keçsin də. Yəni, bunu yazmaq bu qədərmi çətin bir şeydir? Amma olmur. Görürsünüz, bəzən adi dediyimiz, baş gicəllənmə adi dediyimiz, baş ağrısı, adi dediyimiz gözlərimdə qaraltı, bunun arxasında başqa bir ciddi diaqnostik, ciddi bir xəstəlik gizlənə bilər. O lövhədə siyahı var idi. Bəli. Bunların yanına bir dənə də buna əlavə edək, epilepsiya. Epilepsiyanın da əlaməti ola bilər. Doktor, bir də siz bayaq söhbətinizə başlayar başlamaz belə bir ifadə işlətdiniz. Biz də əslində demişdik onu söhbətə başlayanda ki, əslində ətraf mühitin hərlənməsi var. Bir də insan deyir ki, mühit tərpənmir, mənim başım hərlənir. Bunların fərqi varmı? Yəni onu o xəstə özü necə hiss edirsə onu deyə bilər. Bəli. Bəli. Var bir ciddi bir xəstəlik var. İndi qoy mən sıralama ilə gəlirdim. İndi qoy sizin sözün qüvvəti. Bir xəstəliyimiz var ki, yəni ciddi bir xəstəlik, hətta yəni qısa bir müddətdə ölümə gətirən baş gicəllənmə müşahidə edən bir xəstəliyimiz var. Yəni bu bizim tarazlığımızı deməli tarazlığımızı taraz edən mərkəzimiz deyək. İdarə edən. Bəli. Təmin edən, tarazlığımızı təmin edən mərkəzimiz var. Beyincik və beyin sapı, beyin kötüyü deyilən bir hissə var. Orada deməli belə xəstələr adətən arterial təzyiqli olan xəstələrdə olan xəstələrdə daha çox olur. Gecə özdəki ən çox gecə bir vaxtı olur. Xəstələrdə güclü bir baş gicəllənmə olur ki, onlar deyir ki, mən yəni əgər hər şey salamatçılıqla bitirsə, yəni bunu elə onlar bizə çatdırırlar ki, doktor, bir saniyənin içində elə bildim ki, inandırım sizi dünya ki, dünya başıma fırlanır. Yəni ki, artıq bunun baş fırlanmasının yəni səbəbini biz bilirik ki, bu nədən olur. Gecənin birində təzyiq qalxdı. Yəni ki, çox zaman özlərinə güvənirlər. Hardasa mən 200-220 təzyiqlə gəzirəm, mənə heç nə olmur. Yəni amma bilmirlər ki, təzyiq insanı bir dəfə cəzalandırır. Özü yaxşı da dırnaq arası yaxşı da cəzalandırır. Belə xəstələrdə həmin beyincikdə və beyin kötüyündə ola bilər damar tıxanması və yaxud da ki, beyin qanamalarında.
bir problemler, yani bu problem ciddi bir problemdir. Gece saatlerinde, gece saatlerinde aniden, xüsusilə səhərə şiddetli yaxın, hiss şiddetli baş gicəllənmə təhlükəlidir. Əlbəttə, bunlarda baş ağırları və yaxud da ki, bəzən olur ki, indi gecədən bir masa arxasında oturublar. O da az faiz hallarda olur. Yəni orta yaş insanlarda, heç belə yaşlı. Deyir ki, doktor, sanki oturmuşdum, sanki bütün dünya başıma fırlanır. Elə bir fırlansa, mən karuseldə oturmuşam. Aha. Belə bir hallarda həqiqətən ciddi, çox ciddi bir problemlə qarşılaşa bilərlər insanlarımız. Belə halda bunlar nə etməlidir? Mütləq həmin anda təcili yardım çağıraraq hospitalizasiya olunmalıdır belə xəstələr. Biz həmin etiraf edeyim, verilişin əvvəlində biz bu mövzunu müzakirə eləyəndə öz aramızda baş gicəllənmə, saat yarım nə danışaq baş gicəllənmədən deyə belə fikir gəldi keçdi ağlımızdan. Mən buna baxıram ki, saat yarım yox, bir saatlarla danışmalar bu problem barəsində. Bunun hələ bir psixoloji tərəfi də var, onu da deyə zəhmət olmasa. Onun da xüsus əlamətləri varmı ki, bunu ayırd eləmək olar? Yəni, psixoloji, bu baş gicələnmələr, indi tutaq ki, bunlarda ani bir vaxtda hələ bizim sadalamalarımız qutarmayıb, davam edəcək. Bu psixogen baş gicələnmələrdə, bu xəstələrdə sanki başım gicələnir. Yəni, bu baş gicələnmələrin başqa gicələnmələrdən fərqi ondadır ki, bunlar günlərlə, aylarla davam edir. Psixoloji hallar. Bəli, psixoloji hallarda. Yəni, hansı bir gün gərginlik keçirdisə, hansı bir günü streslə qarşılaşdısa, hansı bir günü bir narahat keçdikdə həmin vaxt baş gicələnmələr tutur. Yəni ki, bunu da bizim yetərin qədər, yəni şəxsən mənim özümün tanıdığım xəstələrim var ki, hava dəyişdikdə, bir streslə qarşılaşdıqda bu baş gicələnmələr. Yəni ruh halına bağlı bir şeydir. Bəli, belə deyək ki, yəni onun insan həyatı üçün heç bir ciddi narahatçılığı yoxdur. Həyati təhlükəli bir. Amma istənən halda onu narahat edən bir problemdir. Yəni, narahat edəcəkdir əlbəttə. Kim istəyər ki, xoşa gəlməz bir hissdə oturub, yəni bir ətrafda, yəni bunun başı gicələnir. Heç kim istəməz. Əlbəttə, orada da xüsusi bir sakitləşdirici, xüsusi bir müalicə taktikası var ki, hər bir pasientin özünün, yəni tanıdığı həkimi müalicə olunur da keçib gedir. Doktor, daxili qulağı vurğulayan zəhmət olmasa. Əlimi ona uzadırdım, sonra üstünə gəldi, çıxdı. Yəni bu eşitmə mərkəzimizin daxili qulağın başı gicələnmələr olar mı? Əlbəttə olur. Deməli, bu eşitmədə bir, deməli, xəstə gəlir bizə, deyirsə ki, doktor, məndə heç bir problem yox idi, sanki ani bir, kiçicik bir travma aldım. Yəni, bunu tutaq ki, özü düşündüyü qədər kiçicik bir travma hesab edir. Kiçicik bir travma aldım, onun sonra sanki elə bil, mənim qulağım eşitmir. Burada və eşitmir, ani bir zamanda eşitmədim və məni baş gicələnmə tutub. Burada bir, artıq biz düşünə bilərik ki, bunun qulaq pərdəsində həmin travma nəticəsində, bəli, ilk ehtimalımız bunda olur ki, bu travma nəticəsində pərdədə bir zədələnmə oldu və bu ani bir vaxtda baş eşitmənin itməsi və yaxud da ki, bundan sonra da baş gicələnmə baş verir. Bunu pərdənin zədələnməsində. Bəzi otitlərdə olur, yəni iltihabi proseslər nəticəsində xəstələrdə olur ki, mən soyuqlandım, qulağımda ağrıdır. Adətən bu çox adam yaşayır bunu. Yəni, o otitlərdə olur ki, qulağım ağrıdır bir soyuqlanma fonunda, ondan sonra başlayıb baş gicələnmə. Yəni, bu bir əlamətdir. Bir də Meniere xəstəliyi deyilən bir xəstəlik var. Nədir? O da, yəni, bu sıralamalarda, yəni xəstələrdə həqiqətən belə, məndə qulağım elə bir sanki eşitmir və bundan sonra məndə bir baş gicələnmə var ki, yəni bu baş gicələnmədə orada, yəni o bizim daxili qulaqda olan bir mayenin artması nəticəsində olan bir əlamət nəticəsində ola bilər. Və yaxud da ki, güclü stres nəticəsində. Yəni ki, bu Meniere xəstəliyi də həqiqətən heç bir xoşa gəlməz bir xəstəlikdir və burada da eşitmənin bunlarda bir əlamət var başqalarla fərqli olaraq. Deməli, hündür səsləri eşitmirlər, ancaq pıçıltı ilə olan bir səsləri eşidirlər və bu problemdən əziyyət çəkənlər. Bəli. Meniere xəstəliyi. Meniere. Bəli. Meniere. Yəni hündür bir qışqıra-qışqıra danış eşitməyəcək. Pıçıltı ilə danışdıqda eşidəcək və baş gicələnməsi var. Yəni bu doktor, mən bunu yaşlılarda bəzən təsadüf eləmişəm. Ailələrdə bəzən deyirlər ki, necə olur? Hündürdən deyirik eşitmirsən, amma uzaqda olan pıçıltını eşidirsən. Deməli ola bilər ki, həmin insanların bir problemi var. Ola bilər həmin insanların bir problemi var. Ola bilər də. Gəlmişəm belə. Ola bilər də bəzən onlarda da gəndə psixoloji güya bu eşitmir kimi belə bir şeylər var ki, yəni ki, onlara sərf olan variant da eşidəcək. Ayırmaq lazımdır. Yəni belə bir şeylər ortalığa çıxır ki. Yəni eşidirəm ha, biləsən, yəni eşidirəm. Yəni belə bir formalarda, amma onlar da yenə baxmaq lazımdır, yenə araşdırmaq lazımdır ki, hansı səbəbdən bu üzə çıxıb da, hansı səbəbdən aşkarlanıb. Doktor, dediyimiz məsələn qulaq cingildəməsi, küy eyni problemə mi aiddir, yoxsa bu başqa əlamətdən xəbər verir? Yəni orada da baxır hansı, bax bayaq dediyim kimi. Sanki insanlar bəzən deyilə şırıltı hiss edirəm, bəzən cingilti hiss edirəm. Bəzən qulağın özünün qulaqda bir səs olur. Yəni bütün dünyada bu belədir ki,
həqiqətən bəzən onun heç müalicəsi də olmur belə deyək. Aha. Yəni bu qulaq səsində olan onlarda çox zaman baş gicəllənmə olmur. Aha. Hətta bəzən bax şəxsən mənim özüm praktikamda rast olubdur. Xəstə mənə müraciət edib ki, həkim mən hətta qonşu dövlətlərin adını çəkirdim ki, falan yerdə oldum, falan klinikada oldum. Mən razıyam ki, qulağım eşitməsin, amma ki bu səs olmasın məndə. Artıq o həyatdan bezildi. Yəni elə bir, o səs onu... o tamam fərqli bir mövzudur. Aha. Orada da həqiqətən elə bir tibbdə elə bir şey var. Onlardan qol kağız yox, yox, yox. Elə bir zəngimiz var. Yox, zəngimiz yoxdur, amma əslində birazdan reklama çıxacağıq. Bir 20-30 saniyənin sonra reklama ayrılmalıyıq. Gəlin belə eləyək də. O qulaq məsələsinə bir nəzər yetirək, onu yekunlaşdıraq, sonra keçək onun müayinələri və bunun çarəsi, baş gicəllənmə problemi necə aradan qalxmalıdır və nə hardan başlayırsınız? Yəni sizin o qulaq sözünüzə davam edərik, amma o qulaqda o səslə əlaqədar səsin bəzən bu heç gicəllənməyə dediyim aidiyyəti kimi olmur. Aidiyyəti yoxdur. O səsi bəzən götürmək üçün pasientlərimiz hətta əməliyyat da etdirirlər. Aydın. Qısa bir reklama çıxacağıq. Yeganə xanımdan biz bu baş gicəllənmələrin növlərinə qalmışdıq. Mən düşündüyüm bir 3-4 səbəb olar. Hələ gördüyü yox, bir daha bizim lövhəyə sıx düşmür. Belə aşağıdan belə yaza bilmirik. Çox böyük bir siyahıdır. Təzyiq, skleroz, Parkinson, şəkər, fəqərəli epilepsiya problemləri sonra yəni onları qeyd eləmədik ki, yəni ki, damar xanıqlığı nəticəsində olan qanamalar nəticəsində olan baş gicəllənmələrimiz orada yoxdur. Ən həyatı təhlükəli olan yəni onlardır ən səbəblərdən biri həyatı. Yəni bura bir yerə də bir damar əlavə edək. Damar xəstəliyinin qalması damar. Hələ sadalayırıq, hələ davam eləyirik. Damar və doktor, əslində biz qulaq cingiltisinə də dedik, siz dediniz ki, bəzən onların bir-biri ilə əlaqəsi olmur. Ya da ki, əlaqəsi olanlarla olurmu, yoxsa onlar hər zaman ayrılıqda müşahidə olunur? Ola bilir ki, məsələn, insan dedin ki, desin ki, həm baş gicəllənmə var, həm də qulaqda səs qulaqda hiss edirəm. Ses. Əlbəttə, bir yerdə də ola bilər. Bu hansı problemlə əlaqədir? Yəni ki, bax, bizim adi, belə, bizə adi gələn arterial təzyiqlərin yüksəlməsində, xəstələrdə qulaqlarında səs, başın gicəllənməsi, yəni ki, bu kimi əlamətlər, baş, əlbəttə, bunlara qoşulur, baş ağrısı, yəni gözlərdə qaraltı, gözdə qığılca, göz önündə qığılcımların olması, yəni boyun arxasında ağrıların olması ən çox ən sənayesində. Yəni paralel yəni, olaraq başqa əlbəttə, əlamətlər onlar olur. Ola bilər ki, olsun ki, yəni bunu yenə də deyirəm, bu xəstələrdə həmişə bu əlamətlər olduqda xəstələrin özləri və yaxud da ki, yaxınları mütləq həkimi geniş məlumatlandırmalıdırlar. Çünki bəzən onların verdikləri, bəlkə onların ağzından çıxan təsadüfü mü, ya özlərinin bilərəkdən dedikləri kiçicik bir söz həmin xəstəyə qoyulan bir diaqnoz. Yəni, bütün əlamətlər, bütün yaşadıkları narahatlıqlar hamısı bircə-bircə deyilməli. Əlbəttə. Hamısının bir rol oynayır. Mütləq orada. Baxın, indi tutaq ki, bayaq üstündən dedim də səti bir keçdim. Bəzən düşünürük, baş ağrısı da indi bizim bir verilişimiz olmuşdu baş ağrısına. Və xəstə düşünürük, başım ağrıyır da. İnandırım sizə ki, o baş ağrısı bəzən xəstələr o baş ağrısının nə vaxt başladığını, onun gedişini, hansı formalarla özünü biruzə verdiyini, həqiqətən o da bugün çox geniş yayılmış bir şikayətlərdir. Demək olar, bizə müraciət səbəblərindən bəlkə də 80% baş ağrısı, 70% mən belə dəyərləndirsəm, 70% baş gicəllənmə, 80% baş ağrılardır. Amma ki, çox əziyyət çəkirlər. İnandırım, bəzən bu baş ağrısının arxasında və yaxud da ki, baş gicəllənməsinin arxasında elə bir problem durur ki, sadədən tutmuş ən mürəkkəbinə qədər. Mütləq ona görə həkimi geniş məlumatlandırmalıdırlar. Seçimləri düz olmalıdır, kimin yanına getsinlər və gedən həkimdə bunu araşdırsın, xəstəyə can yandırsın. Ki doğrudan da ki bunun bir yaxını kimi ki bu uzun illər bundan əziyyət çəkibsə mən bəlkəm yardımcı olacağam bunun bu probleminin üzə çıxmasını araşdırmaq üçün. Həqiqətən məsələn, insanlar bəzən siz dediyiniz kimi vurğulayır ki halsızlığı var idi, yalnız baş ağrılarından şikayət eləyirdi, ancaq bir müddət sonra baxır ki çox ağır vəziyyətdə hansısa bir problemlə üzləşdi. Yəni həqiqətən baş gicəllənmə olsun ya da baş ağrısı olsun demək ki üstündən keçməyimiz bizə sonra zərər verə bilər və bir daha vurğulayaq ən təhlükəlisi baş gicəllənmənin doktor vurğuladı gecə saatlarında şiddətli formada özünü göstərən formalarıdır. Bəli. Yəni gecə saatlarında bu olursa artıq siz ehtiyat eləməlisiniz. Hətta təcili yardım gözləməyə imkan vermir də bunlar. Oldusa vəssalam getməlisiniz həkimə. Yəni. Yaxşı, indi gəldik əsas məsələyə. Baş gicəllənmə varsa, kimsə gəldi yanınıza, ona lazım olan o müayinələri biz burada bir neçəsini görürük.
Yəni bu adi müayinəmizdir. Nevroloji müayinələrdir. Bəli, nevroloji müayinədir. Yəni o birisi görüntüdə elektroenseflogram müayinəsidir, bayaq dediyimiz. O da çox çox hallarda, yəni indi yəqin siz Allah şükür ki, hər şeydə məlumatlısınız. Yəni çox diaqnostik əhəmiyyətə malik bir aparatdır. Yəni xəbər verə bilir. Əlbəttə, mütləqə. Ən xüsusilə də epilepsiyaların istənilən formasına. Bəzən inandırım gəlir qarşısına qoyursan, indi bir neçə gün öncə bir Ucqar dağ rayonlarından birində idim. Xəstədə elə bir qıc olma tutması var ki, inandırım bax xəstə sanki çabalayır. Baxın qalxır, düşür, özü də bir tərəfli. Baxın bir əli ilə, bir ayağı ilə, indi yəqin məni eşidirlər, onlar çox güman ki görürlər. Bir tərəfli qaldırır, çırpır, qaldırır, çırpır özünə. Yəni ki bunun qonşu yaxın dövlətlərdən birinə aparıblar. Yəni xəstəyə elə psixotrop dərmanlar yazılıb ki, inandırım sizi ki bu 90% hallarda epilepsiyanın əks göstərişi olan dərmanlardır. Bunu sakitləşdirib deyə, hə? Əksinə, orada məsəl üçün axı bizdə antidepressant dərmanlar var. Onların da 3 qrupları var. Biri aktivləşdirici, biri pasivləşdirici, biri balanslaşmış antidepressant dərmanlarımız var. Bəzən xəstələrdə elə bir şeylər var ki, o aktivləşdirici dərmanları belə xəstələrə yazmaq olmaz. Yəni ki, o daha da bu vəziyyəti kəskinləşdirə bilər. İnandırım sizə ki, bax, onun mən orada qısa bir müddətdə dincəlirdik, onun o müayinəni çəkib gətirib qarşıma qoyub vərəqlədikcə, apardılar öz qısa rayonlarındakı çəkdirdilər, gətirdilər, mən dəhşətə gəlmişdim. Yəni ki, görün, yəni, çox da ucuz bir müayinə metodudur. Yəni, çox bir diaqnostik əhəmiyyətə malik bir elektroensefalogramma. Ola bilər ki, düzdür, bizim bu baş gicələməmizin səbəblərinin çoxsunda, məsələn, elə bunların əksəriyyətində bizə MRT-miz mi, kompüter tomografiyamız mı, damar dopleri deyilən bir müayinəmiz mi, onlar kömək edəcək. Amma eləsi də var ki, əlbəttə, siz onu göstərdiniz ki, bəzində o bizə çox kömək edir. Bizim mikroba yəni, bəzən çox bahalısı da lazım ola bilər, bəzən çox əlbəttə. Ucuzu da bizə lazım ola bilər. Yəni, qiymət bizim gözümüzü aldatmasın ki, hə, bununla bizim belə deyə, işimiz həll olunacaq, bəli, bizə bu anda bu lazımdır. Sadəcə xəstəni dinləmək, xəstənin o dediyimiz baş gicələnmə olsun, hər hansı ona ciddi daha qabarıq formada üzə çıxan əlamətini deyib və onu sadəcə qurtdalanmaq, araşdırmaq lazımdır ki, bunun arxasında nə yaxın. İncəlikləri tutmaq lazımdır. Əlbəttə, incəlikləri tutmaq lazımdır ki, bunun arxasında nə var? Orada nə var? Orada ən kişi bir xırda nüans ola bilər, gözdən yayına bilər. Doktor, gezir istəyirəm, telefon xəttində tamaşaçımız var deyirdilər. Alo. Günəş xanım. Bəli. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Buyurun, doktor sizi eşidir. Salamlarımı çatdıram sizlərə. Təşəkkürlər. Sağ olun, Günəş xanım. Nədir problem sizdə? Mən həkimə sualım var idi. Təbii ki. Özüm 78-ci ilin təvəllüdüyəm. Mən nəsə, bax, bu hardasa deyəm bir 2 il olar, 2 ildən də bəlkə də çox olar. Maşında otura bilmirəm. Baş kisəlləmələrim, bizə ürək bulantılarım olur. Maşında? Ümumiyyətlə, indi istəsəm bir maşında. Bil insanlar çoxdur. Maşında mı deyim, heç otura bilmirəm da. Elə bir o döngələri döndükcə, heç elə bir özümü yaxşı hiss eləmirəm. Baş hissələnmələrim çox olur. Arada replantlarım olur. Yer ver məsələn, mən oturmasam, yəqin ki, oturub yerdə otura bilərəm. Bax, bu dərəcədə oluram. Nə qədər müddətdədiniz? 2 ildir dedi. 2 ildən çox var. 2 ildən çoxdur. Bu, ümumiyyətlə, bu 2 il ərzində getmisiniz, bir göstərmisiniz mi? Yox, getməmişəm. Al, tövbə. Baş. Olmaz. Başqa da heç bir əlamətiniz yoxdur da bunu müşahidə edən belə desə. Yəni sakit vəziyyətdə sizin başqa bir narahatlığınız olur mu? Yox. Yoxdur. Yalnız avtomobillə hərəkət eləyərkən belə narahat olursunuz. Mən üzr istəyirəm, sizdən bir şey soruşum. Niyə getməmisiniz ki həkimə? Nə bilim vallahi heç. Demisiniz ki boş şeydir, hə, keçir gedər, hə? Eləmi? Yəqin ki, biraz da belə. Başım qarışıb evə işiyə, hə? Buyurun doktor. Xeyir işi yola verək. Nə bilim, toydur. Biraz uşaqlarda problem var, bağışlayınızı istəyirəm. Onu müalicə, bunu müalicə. Özünüz kənarda qalmışsınız. Şəfalar olsun. Təşəkkür edirik. Dəstək asmayın, gözləyin həkimizin. Biz ortaya düşdüyü sual verdik, yaddan çıxdı ki, əslində həkim cavablar sual verməli idi. Yox, problem yoxdur. Xanım, çox sağ olsun, təşəkkür edirik sualına görə, yəni zənginə görə ən azından. Bilirsiniz necədir? Ola bilər burada doğrudan da elə bir problem olmasın. Çünki əgər xanım deyirsə, doğrudan da ki, buna qoşulan heç bir əlaməti yoxdur, ona pozisiyon baş gicələnmələri də deyirik, belə deyirik. Yəni o hardan qaynaqlanır, orqanizmin harasında olan bir yəni, ən kiçik problemin nəticəsi ola bilər. Deyir
ki, demir ki, döngələri döndükdə. Bəli, yəni xüsusilə bu baş gicəllənmələrim artır, bizim xanımız dedi. Bəzən bizim hər bir kəsdə elə deyil. Hər bir kəsində hər bir orqanizm başqa başqa quruluşlardır deyə, başqa tipdəmi deyə. Bu insanın bizim göz siqnallarımız var. Baxırıq. Biri də var ki, yəni o çatır informasiya, bir də ki, eşidirik və yaxud da ki, dönmələri. Yəni bu döndükdə bunun o siqnalların elə bir sanki tarazlığı pozulur. Belə desək ki, bu xanım başa buna pozisyon baş gicəllənmələr deyirik. Yəni o ona o gələcək yerində oturacaq 5 dəqiqədən sonra doğrudan da ki başqa heç bir problemi yoxdursa vəziyyət o əlamətlər keçəcək. Yaxşı, hal-hazırda ona nəzər çəkirsə nə edəsən? Heç nə. Tutaq ki bu oturdu normal bir formada. Əgər məsləhətimiz nədir ki bu belə halda? Yəni oturur bir nöqtəyə baxır. Getdi yerdə ki deyir məcburam. Gözünü mən gəzdirməsin. Yəni gözünü gəzdirməsin, gözünü gəzdirmir. Oturduğu yerdə bir nöqtəni tutur ki bax mən bu nöqtəyə baxacağam, başını fırlatmır. Öz yolunu davam edir. Biz ona deyə bilmərik ki ay sənin heç bir əlamətin yoxdur. Yəni maşına minmə deyə bilməyəcəyik. Yəni ki hansı da dərmanı at onu da deyə bilməyəcəyik. Çünki biz maneə elə etməmişik. Nə məsləhət verə bilərik? Həmin avto nəqliyyatda oturduğu zaman bir nöqtəni seçir, ona baxır və vaxtı olduqda imkan dərəcəsində çatdıqda bir həkim müalicəsi. Doktor, əslində belə insanlar çoxdur. Həqiqətən məsələn avtomobildə gedə bəzən mən çox insanlar tanıyıram ki, hətta xanımlar deyir ki, yol boyu gözümü açmıram. Gözümü açsam ürək bulanmam başlayacaq, özümü pis hiss eləyəcəm. Niyə insanların nəqliyyata belə həssaslığı var? İnandırım sizi ki, nəqliyyata qarşı həssaslıqda var. Neçə mənim elə xəstələrim var. O insanlar bəlkə də özlərini psixoloji olaraq necə elə o mövqeyə qoyublar artıq. Yəni, onlar özlərini elə tanıyır. O özünü tanıdı, aldadır belə deyək ki, mən avtomobilə mindim. Özü psixoloji təsir edir. Yəni avtomobil amma əslində tutaq ki, qardaşı gətirir ki, yəni xan belə olmaz, bizim ailədə bu problem olmayıb. Yəni yol gedə bilmir. Yoxlayırsan, onun arxasından gəlir çıxır bu insanda uzun illərdir, yəni bu formada baş gicələnəndə əslində bu epilepsiyadan əziyyət çəkir. Məsələn bir şey soruşum, qan azlığı problemi baş gicələnmə yaradır mı? Anemiya yarada bilər, anemiya əlbəttə yaradır. Bu yəni onu da yaza bilərik. Yəni anemiyalarda. Bəli, biz anemiyalarda tez-tez vurğulayırıq baş gicələnmələrin olması qanın aşağı düşməsi. Müzakirədə yaddan çıxdı. Yuxusuzluq. Bəli, yorğunluq, yuxusuzluq, gərgin iş rejimi. Bizim özümüzün də bəzən yaşadığımız. Mən bir üsul deyim də, bu Türkiyə filmlərindən, seriallarından yəqin görmüşsünüz ya da Türkiyədə olub olan tamaşalarını gedən səmazənlər deyirlər. Onlar belə Mən onlara baxanda məsələn mənim başım gicəllənir. Onların üsullarından birisi nədir? Yalnız fikri gözü bir yerdə cəmləmək, bir nöqtədə cəmləmək. Vəssalam. Bəli. Oynanırlar bu baş əyrənməsindən qurtulurlar. Yəni, hamı düşünür ki, o belə fırlana-fırlana qalır. Necə yəni baş əyrənmir? Amma o üsuldan istifadə edir. Yəni, bizim Zəhvrə xanımız da haradasa baxmaq. Belə bir üsuldan istifadə edə bilər. İndi onu mən elə dedim ki, yəni bunu eləsin və vaxtında, vaxt tapanda, özünə kiçicik bir zaman ayıranda, kiçicik bir, nə bilim, maddiyyət mi deyə ayırdıqda. Yəni, heç nə yoxdur da deməsin. Xeyr, xeyr. Onu deyirəm ki, mənim dəfələrlə elə şəxsən öz qarşıma çıxıb, yəni bu düşünür ki, mənə avtobusa, yəni bir hansı nəqliyyat növünə mindikdə belə oluram, amma müayinə zamanı aşkarlanır ki, bunda bir yarı ciddidir də, tam belə həyatı təhlükəli yox, həqiqətən o yəni qorxmağa dəyər olan bir xəstəlikdən əziyyət çəkir. Məsələ bir şey də deyim, apteklərdə bəzən bütün əczaçılar bizdən inciməsinlər, bəziləri sadəcə xüsusilə də avtovağzallara yaxın olan apteklərdə olanlar belə şeylərə qarşı dərman da kəşf edirlər bəzən. Deyirlər, hə, bu dərman baş əyilməyə, avtobusa minəndə baş əyilməyə qarşıdır. Bundan atın istifadə edin, düzələcək. Bilmirəm, ya psixolojidir, ya da ki, ümumiyyətlə hansısa bir sakitləşdirici forma təsir edir, həqiqətən də düzəlir bəzən. Ola bilər, insan psixologiyası bilirsiniz nələrə qadirdir. Xəstə olur, məsəl üçün də zəng elir ki, gecədir də saat, yeyən xam vəziyyəti pisdir, nə içək. Tutaq ki, dərman adı deyirəm, indi bunu mən bu gecənin bu vaxtında maneə etməyəcəm. Səhər bir də baxıram, gülə-gülə zəng elir ki, yeyən xam, bilirsiniz nə olub, deyirəm nə, deyir, siz dediniz dərmanı, mən səhv salıb, məsələn, Linux içmişəm və sakitləşərək yatmışam. Yəni ki, çünki bunu siz demişdiniz, bu Linux içib yatmışam. Yəni ki, görün hələ bu nə qədər psixoloji təsir. Psixoloji təsir də özür olmaz. İnsan özünə inandırması. Ən böyük, əlbəttə. Ağrıkəsici içmişəm, deməli ağrım keçəcək. Yəni, bu, yəni inandırım, gülür özü də gülür ki, bax hələ mən ikisi yanaşı olub, ikisi kapsul uyğun dərmanı içməmişəm. Mən uyğun dərmanı içməmişəm, bunu içmişəm və sakitləşərək yatmışam saat 11-də. Məsələn, bir şey deyim, biz tələbə olanda, indi tələbə tibb universitetində təhsil almayan tələbələrin tibbi savadı nə qədərdir ki, orta məktəbdə təəssüf ki, hansısa bilgi keçirilmir. Bir dərman var idi evdə, bizim 4 dost qalırdıq bir otaqda. İstənilən tibbi problemdə o dərmandan atırdıq, o bizi sağaldırdı. Yəni bizə də gəlir ki, hə, o dərman da həyat qurtarıcı bir dərmandır. Yəni sadə bir antibiotik idi əslində. Həyat eliksiri. Hə, həqiqətən. Yəni psixoloji olaraq özümüzü ona kökləyirdik ki, baş ağrıdı onlandır, nə bilim, qarın ağrıdı onlandır, nə ağrıdı onlandır. Zəngimiz də var. Alo. Atlas xanım. Bəli,
Bəli, oğlum, hər bayramınız mübarək olsun. Bayramınız mübarək. Buyurun. Həkimədir sözüm, kızım. Təbii ki, buyurun. Qadan alım, kızım. Haradasa ola 15-20 gün arası ola təxmini ki, başımın sağ tərəfində ağır əmələ gəlir. Gecələr çox ağrıyır. Bəzən halsız oluram. Heç danışmaq istəmirəm. Belə də halım olmur. Bəzən ağrı kəsir. İndi bu dəqiqə stolun üstündə deməli, tədqiq ölçənim var tokla da elektron. Onunla bir dəftər qoymuşam, ruçka qoymuşam. Səhər gün orta axşam tədqiqimi ölçürəm. Ki görüm axı bu ağrımayanda da ölçürəm, da ki görüm rabotsa davlenim neçədir. Hansı civarlarda dəyişir tədqiqiniz? Tədqiqim tez-tez düşür, qalxır. Başımın da sağ tərəfində, beynimin içində belə kötü ağrı olur. Ağrı elə bir ki, nətər bir irin, yara irin elgər zoxuldu yarayır. Bax, elə vurur. Bəzən kəsir, gecələr çox ağrıyır. Hətta sabah 1 saat, 2 saat ağrıyır, düzdür. Sonra kəsir. Təzik dərman, uzun vaxtı təzikim olur. İndi bu son vaxtlar təzik dərmanım dəyişilib. Prosta hələ ki, yoxdur aptiklərdə həmin dərman, həkim yazıb. İndi bilmirəm. Dərmanlandımı, yoxsa başım nədən ola bilər, kızım? Belə ağrımasın. Yaşınız neçədir, bir dənə zəhmət olmasa onu mənə 65. 65 yaşımız var. Uzun müddətli təzikdən əziyyət çəkirsiniz. Şəkər var? Yoxumdur, yox. Amma ürək xəstəliyim var, işemiya var. İşemiya probleminiz var. Deməli, işemiya ürəkdə varsa, ya, çox güman ki, başda da var. Yuxu probleminiz və əsəb probleminiz necədir? Zəhmət olmasa onlar da deyim isə? Yuxu problemim bəzən yaxşı yatıram. Başım da ağrı olmayanda. Yatıram, gecə elə oyanıram, bir haradasa yarım saat, bir saat arası çəkir, sonra yenə yatıram. Amma başım bumbuz olur, da su olur, buz elə bilsən ki, soyuq. Əllərdə, qollarda keyliyirdilər. Əllərimdə hərdən keyim olur, hərdən buz kimi olur, belə. Oldu, çox sağ olun, təşəkkür edirik. Təşəkkür edirik xanım zənginiz üçün, əlamətlər çox aydın şəkildə söylədiniz. Buyurun. Bizim bu xanımımız deyir ki, çox güman ki, indi o yazdığı təzyiqi bizə demədi, amma ki, çox güman ki, burada təzyiq dərmanım hələ ki tapılmır deyilən elə bir şey yoxdur. Yəni, o istənilən bir hansı qrupdan olan təzyiq dərmanları yetərin qədər bu dəqiqə şükürlər olsun ki, Azərbaycan bazarında var. Yəni, mütləq siz təzyiq dərmanını saxlamalı deyilsiniz, çünki siz ürəyinizdə bir işemik proses var. Mütləqə o ürəkdəki bir işemik proses başda da ola bilir və demirəm ki, böyük bir problemlər, bir də başdan baş müayinə olunur, orada xırda angiopatik ocaqlar olur. Yəni, bu ocaqlarda həqiqətən ağrı vermək ehtimalı olur. Yəni, mütləqə siz bir nevropatologa müraciət edin, bir başınızı yoxladın. Çox güman ki, sizdə əllərinizdə bir keyləşmə varsa, bura bir yaz fəsli ilə əlaqədar olaraq, yəni boyunda bir fəqərə probleminin olması da labüddür. Yəni, mütləqə baxılmalıdır, təzik orada, təziqi O çoxdur dərmanlar. Dərman orada yoxdur məsələsi. Yəni yoxdur məsələsi, yoxdur. Hansısa qrupdansa hər gündəlik siz təzyiq dərmanınızı içməlisiniz və əgər təzyiq doğrudan da oynayırsa, orada sinir problemi də mütləqə olmalıdır. Yəni təzyiqin qalxıb enməsi sinir problemlərində çox önəmli bir əlamətlərdən biridir. Yəni təşəkkür edirik doktor. Biz reklamlardan sonra yenə davam edəcəyik. Yenə tamaşaçılarımızın zəngini və sualını eşitməyə hazırıq. O baş ağrısı ilə, baş gicəlləməsi ilə bağlı müxtəlif yaşdan, müxtəlif insanlar bizə zəng vururlar. Adətən amma nəyə diqqətimizə çəkdi? 40-50-dən yuxarı insanlar bu problemi yaşayır. Deməli, orada yaş fərqi yoxdur. Yox, bizə gələn zənglər daha çox 40-50-dən yuxarı insanlardır. Niyəsə? Bu, təbii ki, yaş da burada faktordur. Səbəbi nədir? Çünki yaş qalxdıqca insanda diğer problemlər də çoxalmalı özünü göstərməyə başlayır. Amma yəni birbaşı yaşla bağlantısı yoxdur. Yəni bir bayaq ən birinci qeyd etdiyi kimi dağınıq skleroz ümumiyyətlə cavan və orta yaşları sevir xəstəlik olaraq. Yəni hipertoniya xəstəlikləri əlbəttə düzdür, irsi faktordan asılı olaraq irsiyyətdən ötürülmə elə xəstə var ki, düzdür orada çəki də öz rolunu oynayır. 15-17 yaşı var. Gəlir ki, doktor, mən 220-dən bu təzyiqi aşağı sala bilmirik. Yəni 15-17 yaşında, amma əlbəttə ki, orada çəki faktoru və irsi faktoru da var. Və burada da elə olur ki, o gənclərdə həqiqətən baş gicəllənmə çox özünü çox biruzə verir. Çəki faktoru deyəndə, yəni artıq çəkinin təsiri. Əlbəttə artıq çəkinin təsiri, adinamiya, az hərəkətlilik, yəni ki, burada irsi faktor, bunlar olursa, mütləq həmin insanların, yəni bugün elə bil həyəcan təbili çalmalıdır ki, yox, mənim irsi faktorum, artıq çəkim və az hərəkətliyim varsa, mən nə vaxtsa cəzalanacağam. Bir zənginiz var. Vaxtımız da azdır işte. Alo. Alo. Salam. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Həkimə sualım var. Təbii ki, buyurun. Həkim sizə işidir.
Həkim, mənim elə bir şey 15 gündür məndə baş ağrısı yaranıbdır. Yalnız başımın bir hissəsində, yəni göz qapağımın üstündə elə bir şey tən başımın bir tərəfində də ağrılar olur. Gün orta saatlarında o ağrılar elə bir şey şiddətlənir. Aşın tərəfində elə bir şey keçəndə o ağrılar yavaş-yavaş elə bir şey yoxa çəkilir. Onda gün orta saatlarında o ağrılar məndə şiddətlənir. Bir də qan təzyiqim də 120-nin 160-a, 170-ə qalxır. Yaşınız elə neçədir? Sanki başımın bir hissəsində o bir tərəf elə bir şey heç nə yoxdur, heç nə olmaz. Həmişə başın bir tərəf ağrıyır, bir tərəfli baş ağrıları olur. Məndə yaranıb 15-20. Başa düşmədim. Həmişə başın bir tərəfində olur. Hə, yəni həmişə o ağrı yalnız başımın bir tərəfində olur. Hə, bir tərəfli. Bir tərəfli baş ağrıları. Yalnız bir tərəfində. Ağrı yalnız başımın bir tərəfində. Göz qapağımın üstündə. Qaşımın üstündə ağrılar olur. Qaşımın üstündə. Yaşınız neçədir? 38. 38 yaş və az bir vaxtda da, mən səhv etmirəm sizə dediyinizsə, baş... 15-20 gündür bağlı. 15-20 gündür. Oldu, çox alın da. Tərəfdə hiss edirsiniz, elə mi? Qaş üstündə. Yalnız qaşımın üzərində. Və mən MRT eləmişəm, mənim bunun fəqərlərində sıxılma da var. 4-cü, 5-ci fəqərlərdə məndə sıxılma da var. Problem də var. Aydındır. Təşəkkür edirik. Təşəkkür edirik zənginizə görə. Yəni bu pasientim bu indi bizim tamaşaçımız deyir ki, məndə bu baş ağrısı nədən olar? Dediyi əlamətlər. Əgər baş bir tərəfli ağrıyırsa, yəni daima bir tərəfli olan baş ağrılar, burada miqren ağrıları olur. Miqrenlə olan baş ağrıları həmişə bu gün başın sağı ağrıdısa, deyir ki, sabah sol ağrıyacaq. Və hətta buyurun. Hətta bəzən qaş olur ki, bax, bir dənə qaşımın üstü ağrı, yəni orada qaş miqreni deyilən belə bir diaqnoz da var. Yəni ki, bəli, o daima, bax, bir dənə qaşın üstü ağrıyır. Onu... Orta bir məsələ var, İgyan xan. Məsələn, müəllimin yaşı haradasa bir 50-dən, 40-dan yuxarı? 38 dedir. 38 dedir. 38, 38. Səsi daha yaxşı gəlir. Yox, 38 dedir. 38, yəni məsələn, o miqren olsa belə, onun 38-də özün bir üzə verməsi. Yəni, o amma dedi ki, mən sözümü belə başladım ki, şikayətinə uyğun belə düşünə bilərdik. Amma ki, görürsünüz, o deyir ki, boynumda bir problem var. Yəni, boyun fəqərlərinin sıxılmasında belə bir ağrılar verə bilir. O da sıxılma yerindən asılı olaraq, yəni ki, o baxır hardan. Bir də baxırsan ki, görürsünüz, o bayaq deyilmə, xəstəni həqiqətən geniş ətraflı müayinə etmək, xəstəyə baxmaq, dinləmək nə qədər önəmli bir faktordur. Yəni, aydın məsələdir, öz diaqnozunu özü deyir bu dili ilə. Xüsusilə də 10-15 gündürsə, fəsli dəyişkənliklə əlaqədar fəqərə problemi olan insanlarda ağrıların olması. Xəstə var ki, illərlə baş ağrıyıb. Şəxsən mənim öz praktikamda 8 il gəlir ki, başım ağrıyır, bir dəfə boyun müayinə olunmur. Boyun müayinə olunur, neçə millimetr yırtığı var. Və həmin yırtığı... Fəsilin bağlantısına deyinə zəhmət olunsa, fəsil fəqərəyə necə təsir edir? Tutaq ki, bunda fəqərə problemi var. Yəni, orqanizmdə müəyyən bir, belə deyək ki, elə bir ki, sanki bir yeniləşmə baş verir, dəyişiklik baş verir və bunda daha çox üzə çıxır. Azərbaycan fəsil dəyişkənliyində belə problemlər daha çox özünü göstərir. Məsəl üçün, burada nəyi belə daha vurgulaya bilərik? Çox ki, fəqərənin daxilində, fəqərədə problem gedir. Yəni ki, burada yırtıq var. Və üstə gəl də ki, bunda bir qoşulur buna əzilə problemi və bizim xalqda belə bir şey var ki, boynu qəşəng-qəşəng əzdirirlər. Hətta uşağı, evdəki böyük bir adamlar da çıxartdırırlar, tapdadırlar. Adətən evdə balıcı uşaqlar onun üçün, deyəm? Bəli, bəli, tapdadırlar. İnandırım sizi ki, tapdadırlar, qəşəng onu bir belə travmatik bir zədəyə uğradırlar. Var olan problemi daha da artırırlar və elə bir problemlə gəlirlər ki, bir də baxırsan ki, deyirsən, ilahi, mən bunun öhdəsindən gələ biləcəmmi? Yəni, bu bəyimizin də... Yəni, öz əlimizdə problemi biraz da çoxaldırır. Daha da, var olan problemi biraz da çoxaldırır. Yəni, əslində onun probleminin səbəbini buradan siz gördünüz. Çox güman ki, oradakı boyun problemdə. Onu normal üzərinə düşsə, normal müalicə olunsa, yəni ki, əlbəttə ağrılar da keçəcək, o əlaməti daha da, yəni boyunda olan problemi daha da ağırlaşdırmayacaq. Əlamətləri də çox oxşuyurdu miqrenə. Həqiqətən də, məsələn, bəlkə də o səbəbi deməsəkdir, siz elə birbaşa miqrenə şübhələnərdir. Adam deyər ki, bir tərəfli ağrılar, yəni indi onun demirdi, belə miqrenoz ağrıları adətən başın bir tərəfində olur. Yəni ki, işıqdan, səsdən daha çox elə bil onun aktivləşməsi müşahidə olunur. Yəni, kəskin qoxuların olması və qaranlıq bir yerdə uzanaraq, saatlarla düşünür, yəni ki, sanki səssizliyə çəkilir ki, mənim ağrılarım keçir. Miqren xəstəsi olaraq bunlara əzbər bilir. Allah izni kimi yardım edir.
yardımcınız olsun. Təşəkkürlər, doktor. Həqiqətən də, əslində, düzdür. Biz bir çox xəstəliklərdə onun çarəsinin olmadığını düşünürük. Ancaq biz doktorlarımızla müzakirə elədikcə, çoxlu sayılardan insanları tanıdıqca görürük ki, əslində, hər birinin haradasa çarəsi var. Biz sakitləşə bilərik. Sadəcə biz doğru mütəxəssisi tapmırıq, doğru müalicə almırıq ya da doğru diaqnoz olunmuruq. Bayaq hələ doktor vurguladı ki, ola bilər illərlə siz baş ağrısını nəzərə çəkirsiniz, ancaq sizin probleminiz boynunuzdadır. Müalicə olunmalı yer oradır. Bəli. Biz başda axtarırıq ki, hənəcə bayaq bir sual vermişdik biz interaktivdə. Onun bir cavab faizlərini nəzərə yetirəcəyik. Əslində, hə, demişik. Dedik ki, psixoloji problemlər baş gicəllənmə yaradar mı? Bəli. İndi baxacaq, görək. Bizə belə diqqətlə baxan var mı, yoxsa sadəcə olaraq yaddan çıxıb biz televizorda bizim belə yaddan çıxıb orada qalmışıq, belə baxmayıblar. Yəni ki, əgər bizə qulaq asıblarsa, bunu biz 100% dedik. Doğru, yəni doğru cavabını 100% verirlər. Bəli, bir neçə dəqiqə öncə demişəm. Baxaq, 53% deyir bəli. Aha. 25% deyir xeyr. 22% deyir ki, vallahi bilmirəm, yalan deyirəm. Əslində biz bu barədə danışdıq. 53% doğru düşünür. Yəqin bizi psixoloji bizə qulaq asırsa başqa şeylər düşünürlərmiş. Hey, günorta vaxtıdır, yemək vaxtıdır. Belə yemək yeyə, başı qarışıb yeməkdir. Hə, nə deyirlər, baş ağrısın deyirlər. Yox, deyən bir dəqiqə səbr eləsin. O səbəblərin arasında psixoloji faktor var idi. Bəli, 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 geniş-geniş də vurguladı doktor əlamətləri. Xüsusi əlamətlərini də dedik. Hə. Bəli, əlamətlərini də vurguladı, hansı hallarda insanlarda belə deyə baş gicəlləmə olurmuş. Əslində, biz sözümüzün, söhbətimizin ta əvvəlindən dediyimiz o cümləyə yenə qayıdırıq ki, bəlkə də insanlar düşünərdilər ki, bir efir müddətincə bizim aynı olaraq hiss elədiyimiz baş gicəlləmədən nə qədər danışmaq olaraq, ancaq sən demə, bunun kökündə çox böyük səbəblər yatırmış, hətta həyati təhlükəmiz belə ola bilər baş gicəlləmənin kökündə. Təzyiqdən tutmuş yuxusuzluğa qədər səbəbləri var, dağınıq sklerozu burada dedik, Parkinsonu dedik, damar xəstəliyi, şəkər, qanda şəkərin düşməsi, diabetə aid deyil. Alzheimer xəstəliyi. Alzheimer xəstəliyi. Hələ çıxırız. Hələ gəlir. Hələ səbəblər gəlir. Valla sizinlə da belə bu verilişdə o qədər xoşdur ki, yəni ki, Alzheimer xəstəliyinin özündə, yəni hələ ilkin olaraq sadəcə evdə bir insanın adını, yəni evdəkinin Aytənin adını Gültəkin kimi, Gültəkin adını Aytəkin kimi, yəni deməkləri Alzheimerin başlanğıcı. Bəli. Təbii ilkin əlamətlərdir. Yəni ilkin əlamətlərdə çox diqqətli olmaq lazımdır. Bunlar varsa və bunu xüsusi diqqət predmetlərin adını səhv salmaq və vaxt və məkanları səhv salınması. Doktor, insanlarda artıq bunu biz ani olaraq görürsək ki, məsələn, evimizdə yaşlı bir insan var, onda bu əlamətlər var. Onu önləmək mümkündürmü? Mütləq, onu həkimə, hər bir kəsin inandığı, güvəndiyi nevropatologa müraciət edilməlidir. Çünki bu dediyimiz baş gicəllənmə də varsa orada, yəni bu mən onu elə belə vurulamadım ki, tək bir baş gicəllənmədir. Paralel bir əlamətlər də varsa mütləq müalicə olunmalıdır. Çünki bunun ağır fəsadları olur. Həqiqətən, çünki çox, yəni belə xoşa gəlməz çox ağır fəsadları olur. Sözsüz, biz bilirik artıq onun fəsadları nədən ibarətdir. Bilməyən insanlar da əgər evinizdə, xüsusən nəvələrdə belə bir şey olur, deyil, nə vaxt adımızı düzləyəcəksən, həmişə bir-birimizin adını səhv deyirsən, onun adını mənə deyirsən, mənim adım ona deyirsən. İnsanlarda normaldir belə şeylər, çünki hər kəs bunun həmin anda səbəblərini düşünmür. Bəzən bu dəfələrlə olanda insanlarda, nə bilim, bəzən sanki belə öyrəncəlik kimi yaranır. Amma ki, biz düşən feyratlarımızı, belə bir şey. İnandırım ki, mənim çox dəyərli bir pasientim var, çox dəyərli bir insandır, dəyərli bir oğuldur, dəyərli bir vətəndaşdır öz rayonu üçün, xalq üçün, hər bir kəsə. Atası, yəni bu insanlarla yüzlərlə bir insana yardım edir, hər bir kəsə belə bir dəyərli oğuldur. Onun atası gedib qonşunun qapısına deyir ki, mənə 20 qəpik pul verin, bu günləri çörək pulum yoxdur. Bu xəstəliyin gətirdiyi nəticə. Yəni, əlbəttə, gedir, inandırım sizi, adam dəhşətə gəlir, heç vaxt onu, heç ətrafda heç kim də inana bilməz. Çünki gözləyə bilməz. Gözləyə bilməz ki, yəni bunu, yəni bilinir ki, bu Alzheimer xəstəliyindən əziyyət çəkir. Yəni, hələ ən yaxşı variantıdır. Dəfələrlə gedib o evlərinin yanında, həyət evlərində, yaşlı evlərinin yanındakı hasardan oppanmağa çalışır ki, gedim qonşudan görüm nə yeməyə tapa bilirəmmi? Və yaxud da ki, qonşudan bizə hücum çəkirlər, o qədər elə bir və ağır o elə bir əlamətlər var ki, bir də baxırsan ki, sanki evin ortasında düşünür ki, tualetin olması kimi hisslərin olması və yaxud da ki, yəni özünə qəsd kimi bir hadisələrin olması, başımın altında nə bilim nələr gizlənib, nələr var, yəni itib evdə, itib bıçaq, iti əşyanı saxlamaq mümkün deyil belə insanlarda, yəni onlardan belə bir vasitə kimi istifadə edilməsi, yəni və
bunun bir dənə başlanğıc əlamətlərini dedim ki, baş gecələnmə və ilkin olaraq unutqanlıq. Belə adi bir şeylər. Görün hələ bir kiçik belə səhv salması və bu dediyimiz bugünkü mövzumuzda olan baş gecələnmə və diqqətli olmaq lazımdır. Həqiqətən hər bir əlaməti olan bir halda, yəni kiçicik özünün Allah'a min şükürlər olsun ki, bugün o qədər regional diaqnostik mərkəzlərimiz var ki, yəni hər bir xəstəlik üçün, hər bir şey üçün heç Bakıya getməyə dəyməz ki. Yəni ki, o qədər gedirsən, adamı ürək açır, baxsan, nə qədər gözəl regional diaqnostik mərkəzlərimiz var, nə qədər indi o düzgün seçim, düzgün həkim seçimi onu pasiyentlərin öz öhdəsinə buraxılmalıdır. Yəni müraciət etsinlər vaxtında. Doktor, Azgeymir başlayanda dediyimiz o önləmlər alınsa, tutalım evdə artıq bir insan hiss edir ki, evimizdə ağıllı insan var, artıq onda bu əlamətlər başlayıb. Getdik nevroloqun yanına, nevroloq müalicələrimizi yazdı, biz onu eləyirik. Onsuz da nə vaxtsa yəni prosesi orada dayandırmaq yəni, ya da prosesi dayandırmaq olur çox da. Bəli. Yəni demirik ki, bu problemi gətirib onu elə edəcək ki, 15 yaşlı bir insan. Xeyr. Bizim orada ən böyük qələbəmiz onu olduğu hal kimi saxlamaq ki, ağırlaşmalar, fəsadlar verməsin. Bəli, olur. Çox zaman hallarda olur. Biz bu gün əslində baş gicəllənmədən gəldik, çıxdıq. Onun səbəblərindən birisi olan Alzheimer-a indi son müzakirəmiz Alzheimer barədə oldu. Yəni bu o siyahıda bəlkə biz onundan danışdıq. Onlardan birisidir yalnız. Yəni insan orqanizmində yəni hər birində ayrı-ayrılıqda müzakirə olunacaq bir problemlər var. Normadan kənar insan orqanizmində yaşanan bütün hallar hansısa xəstəlikdən, hansısa problemdən xəbər verir. Bir mənalı insan duran yerdə baş gicəllənməlidir, yox. Əgər gicəllənirsə, bunun kökündə bir səbəb var və biz bundan danışmağa çalışdıq, Yəni xanımdan. Və bizim komandamızın adları axıb keçir. Buyurun, doktor. Deyirlər ki, daha bizim vaxtımız bitir. Hə, deyir, durun, çıxın, gedin. Gedirik, qardaş, gedirik. Yəni, baş gicəllənirsə, kiçicik heç olmaq, bayaq dediyimiz kimi, həyata təhlükəli bir hallarda insan durduğu yerdə kəskin baş gicəllənməsi, baş ağrıları olursa, xüsusilə, baxın, kəskin oturduğu bir masa arxasından və yaxud da yatarkən xəstələrdə olursa, mütləq təcili yardım çağırıb, yəni qospitalizasiya olunmalıdır. Adi hallarda da nəzərini bir nöqtəyə dikərək, yəni dayanmalıdır ki, başı gicələməsin. Var olasınız. Təşəkkür edirik. Sağ olun. Sağ olun. Sağ olun. Özünüzü yaxşı. Hazır etsəz görüşərik. Hələlik.